Görev bir dənə bu bir dənə məhəllədə evin içində bir bazarda bir şəxs ola bilib bazar içində bizim vücudumuza xatır Allah əhli bazarın hamısı salamını salamımıza göstərir. Göndərə hamısı hidayət eləyə bilər. Bir bazar ola. Tacir sadıq. Sid düz olma. Düz olma. Tacir sadıq. Hədisdə var, düz tacir iki düz danışar, bazardadır, şəhid. Hər gün Allahın məhzərində məqamı şəhid yazdı, sabab şəhid yazdı onu. Hər gün bazara gedir. Vaxta var, adam 1000 dəfə şəhid ola bilər. Öz aləmində, onlar qiyamətdə zuhura gələcək də. Qiyamətdə özünü göstərəcək.